səviyyədə, adı məllim. Bugün siz söhbətinizi onda danışın, ben qulaq asırım. Sən sizə bir şey deyək. Bu indi onları bilirik. Bu deyəndə. Bəli, görüşmüş 50 dəfə pulu almaq necə? Bu pulu almaq məsələsi görürsən. Bir şey deyim. Verildi. Cənab prezident verdi. Bunu bir də heç kim kömək eləmədi. Cənab prezident Allah can sağlasın. Mehriban xanımla. Sadəcə olaraq biz sizdən bir şey təvəqqə eləyim. O pullar verilməmişə qədər Binəqədi rayon məhkəməsinə göstəriş verdi ki, baxılmamış saxlansın işte. Biz siz deyirsiniz, o şeyləri bilirik. Şəxsən mən bilirəm. Şəhid ailələri də bilir. Bizə bilirsiniz nə lazımdır? Onun həll yolları lazımdır. Siz dediniz, mən də onu deyirəm ki, gəlin konkret həll yolundan danışaq. Bugün bizə nə lazımdır? Bir kəlmə deyim, həll yolundan danışaq. Binəqədi rayon məhkəməsinə göstəriş verilir ki, mən sübut eləməliyəm. Mən alıb almamağımı nəylə sübut eləməliyəm? Məhkəməyə göstəriş verilir ki, bizim qalabımız qalabımız qalabımız. Bütün bu işlər Milli Məclisə aid deyil. Mən bura çıxmışam sizin adamınız kimi. Milli Məclisin işi qutarıb, indi Əmək və Sosial Müdafiə Nazirliyində şu qrup yaradılıb. O qrup bunları bir-bir yoxlamaqla məşğuldur. Mən çıxdım sizin qabağınıza ki, bölüşüm sizlə dərdimizi, mən də sizin yanınızdayam. Gedəcəyəm ora, hara desən gedəcəyəm. Biz varlı dövlətik. Bütün dünya neft verdik, qaz verdik. Kim deyir ki, biz çatıq millətik? Biz gözəl dövlətik, gözəl prezidentimiz var, gözəl də Mehriban xanım. İndi mənə qulaq assın. Biz xahiş edirik, Mehriban xanım. İndi qulaq assın mənə. Əsgər anası, əsgər ailələri, haqqın qorusun. Kim deyir ki, 2000 nə qədər çox puldur? Cəmaat 11 mini yox, 20 mini qoyur cibdə, kafedə xəşin. Kafedə xəşin. Sən adama göstərirsən, sən televizyonu göstərirsən. Biz varlı dövlətik. Milli Məclis vaxtı ikən bunu müzakirə edib, vaxtı ikən qərar qəbul edib, vaxtı ikən. Və bu gedib icra orqanlarına aid olan məsələdir. Bugün bura gəliblər, biz də onları qəbul edirik, dinləyirik, bölüşürük onlarla. Amma bu məsələ icra strukturuna tapşırılıb. Əmək və Sosial Müdafiə Nazirliyində xüsusi qrup yaradılıb. Özə ağıllı uşaqlardırlar, məşğul olurlar, çalışırlar, kömək eləmək istəyirlər. Onlarla bu qrup bu məsələ həll olunur. Mən də sənin sözlərini. Biz sizi seçmişik, biz zülüm səhmişik, deputatların yolunda yazılıb. Nə yazılıb? Hadi məlim. Faşınlarım. Düşmür. Mən şəhədəm. Necə düşmür mənə? Məlim, üzr istəyirəm. Biz mənə deyib. Bəx, çox sağ olun, yaxşı qeyd edirləriniz ki. Bəli, İlqar mənə. Bugün gedə almadığı məhkəmədə sübut eləməlisən. Məhkəmə sənə. Ay qız, məhkəmə yaxşı. Qoymur bunu kim eləməlidir? Ali orqandır Milli Məclis. Qoy məhkəməyə göstəriş versin ki, vətəndaşların şəhadətlərini qəbul edir. Mən ona görə qatılmıram ki, burada Milli Məclis o sərəncamın müzakirəsini verir. Orada qərarda qəbul eləməliydi. Bu alayan almayanlar məsələsi. Çıxınca qeyd alınmayır. Qərar qəbul olunmalıydı ki, hamısı aldı almada hamısı almalıdır. Çünki müasir dövrdə şəhidləri bir-birindən ayırmaq olmaz. Yalan demir. Sadəcə olaraq qərarları izah edir sərəncamları. Biz onları hamısını bilirik. Amma bugünkü gündə o qərar nədir tənzimlənir, Milli Məclis buna qərar verir. 4500
O müzakirə Milli Məclisə tapşırılıb. İndi də müzakirə olunsun ki, bəli, orada şamil olunmur. Alanlar, almayanlar varsa 2000 nə qədər adamdır. 2000 nə qədər şəhid ailəsinə dövlətin bugün qeyd olunub ki, müzakirə eləyib, qərar qəbul eləyə bilmirmi ki, onlara da verilsin. Lap alıb, nə pulu vermişsən? O dövrdə nə pulu vermişsən sən şəhid ailəsinə? Heç nə, o dövrdə. Qəbirdaşını ödəmişsən, yaxsını ödəmişsən, balasının müalicəsini eləmişsən. İşə təmin olunmur. Bugün şəhid ailəsi, şəhid uşağı işlə təmin olunmur. Şəhid ailələr heç yerdə qəbul olunmur. Şəhid ailəsinin haqqı bu toplanır. Gördünüz hadisə, axıran anıştı şəhidin qızının üstündə hücum çəkir. Bu hansı haqqla? Bu hansı haqqdır? Mənim söhbətim bununla əlaqədardır ki, oğlum şəhiddir. Füzuli rayonunda pol şöbəsində işləyir. Hörmətli prezidentimizin fərmanıyla igidliyə görə medalı verir. İndi bu polis şəhidinə şamil olunmur bu pul. Niyə? Mənim o maraqlanır. Soruşdunuz mu? Bəli, mən deputata indi müraciət eləyəcəm. Nəfər oturaq söhbət eləyək də. 25 ildir bu işləmə başladım. Bilirəm, Allah sizi var. Dərdin içində. Bilirəm. Cənab prezident verir. Mənim qardaşım 1996-cı ildə Azərbaycan bayrağı ordenidir. 2005-ci ildə verir. 96-cı ilə may ayının 19-u şəhid olur. Ulayın 12-si biz 5 Şirvanda sığorta yazıb, nə atamın, nə qardaşımın eşimin qolu yoxdur. Mənim kimi hamı buradayım. İkinci bir tərəfdə çox sağ olun. Bəyək yaxşı qeydələriniz üçün 1100 oldu 11.000-də. Dövrünəndir də pul nə təbkilməkdən düşdək. O vaxtda əvvəla bizim iqtisadiyyatımızın çox vaxtı idi. Büdcəmizdə 1 manat yox idi. Amma indi 45 milyard pul var büdcəmizdə, düzdür. Bu günə şükür. Allah var eləsin prezidentimizi də. Sənin neçə yaşındasın? Mənim? Təhsilin nədir? Mənim əzizim, qardaşım sən, istəmirəm mən hər şeydir. Biz müharibə vəziyyətində olan dövlətik. Gedək oyanda biraz da... Gəlin, qəbul otağını keçək. Bir onun belənci olmayan, ha qədər. Keçin, keçin, hadi məlim, keçin. Keçin, qəbul otağını keçək. Ankara faktlar qoyur. Haa. Faktlar qoyur. Bacım. Danışmamız elə boş şey. Sənətləri təqdim edək. Hadi mənim, bu şəkildə problem necə həll olunacaq? Problem icra strukturu ilə bağlıdır. Milli Məclisə aid olan heç bir məqam burada yoxdur. Biz əlbəttə deputat kimi, bu qrup insanların müdafiəçisi kimi, bunların, mən sosial siyasət həmçinin, bunların yanındayıq, bunlarla biri. İndi burada fərdi məsələlər var. Birinin hadisəsi necə olub, biri sığorta pulu köçürdü, birindən olub. Bunlar bir-bir yoxlanmalıdır. Bunun üçün də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində xüsusi qrup yaranıb. İndi bu məsələnin həlli üçün hərə danışanda həll olmur məsələ. Bu mələşmiş qaydada hər bir fərdi hal, hər bir hal, hər bir ərizə yoxlanmalıdır. Çünki burada sığorta deyir ki, vermişəm, amma öbürsü. Yəni, bunlar bir-bir yoxlanmalıdır. Əlbəttə, indi sonra bir qərar qəbul olunmalıdır. Bizim insan kimi ürəyimizdən keçən çoxlu şey var, amma bu hüququn normalarına həll olmalıdır. Parlamentə aid olan məsələ yoxdur, çünki o həllini tapıb. O qanun qəbul olunub və möhtərəm prezidentimiz də fərmanı ilə bu qanunun həyata keçməsini yönəldibdir. Ona da kimə tapşırıb? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə. O nazirlik bu işdən məşğuldur. Yəni hər bir bugünkü vətəndaş orada xüsusi qrup var, ora müraciət eləməlidir. Mən bu dəqiqə götürüb onu yoxlaya bilmərəm. Bizim elə imkanımız yoxdur. Orada həmin qrup var, orada mütəxəssislər var, orada bununla məşğul olacaq. Yeni faktları ilə bağlı danışırlar ki, burada yeni faktları olubdur. Məhz onlara bunlar söhbətdir, sübut olmalıdır. Nə var bunu deməyə içində? Şəhid olan polis əməkdaşlarına o məsələ açıqdır. Xeyr, bu burada şamil olunmur. Hərbi qulluqçular. Burada sırf hərbi qulluqçulardan söhbət.
Adı mənim. 92-də polislər gəlir. Yox, bu da hər qurğu.